سلام، من میرمیلاد مهدیزادی ام. bura atölye نوشتنdir. Xoş gəlmisiniz atölye نوشتن ya öz dilimizdə yazmaq atölyəsinin türkü bəxşinə. Çox sağ olun, var olun ki, bizimlə yol birsiniz və yoldaşsınız və hər kimə ki fikr edirsiniz bu videolar onun halını eləyə bilər, yaxşılaşsın. Onlarla bu videolarımızı paylaşırsınız. O cür ki bilirsiniz, biz türkü bəxşində mövzu ki eləmişik Təbrizdədir. Bizim dostlarımız, atölye uşaqları bir sərə yazılar, ölçülər yazırlar türkü dilində ki, Təbrizə mürtəbitdir və Təbrizə rəbti var və onları yazırlar və sizlərə oxurlar. Çox sağ olun ki, sizin baxışlarınız və olmağınız və himayətləriniz bəis olur ki, onların qələmləri çoxtər, qərratər yazılsın və çoxlu adamın gözünə və qulağına yetişsin. Var olun, sağ olun. Mən çox da danışmayayım, çünki danışdıqca fikir eləm bara verirəm. Gedək Murteza Vəlizadənin Səssiz Kafe Dekoru adlı ölçüsünü görək və eşidək. 3, 2, 1. Birinci baxış. Əllərini tanıma dayadı. İçəriyə girmədən neçə anlıq dayandı. Qadınla bərabər mənim içimdən Təbrizin sümük sızlatan soyuğu kafenin içərisinə girdi. Kafenin içinə neçə addım atıb, dönüb mənə baxdı. Bəlkə də dönüş yolunu itirmişdi. Sonra dönüb kişinin qabağında oturdu. İkinci baxış. Hər gün onlar nəfər mənim üstümdə oturur. Amma heç birisinin ağırlığı bu qadın tək mənim taxtalarımı sızlatmamışdı. Bu tək bir qadın deyildi. Bütün dərdlərin özü ilə bərabər mənim üstümə yıxdı. Payalarım dərdli bir qadını daşımaq üçün çox qozalmışdı. Üçüncü baxış. Kişinin əlləri mənim belimdə idi. Qadın kişiyə baxıb, tutulmaq istəyən əllərin mənim üstümə qoydu. Kişi qadına baxdı. Gözlərim mənim üstümdə dolandırıb, qadının əllərinə toxundurdu. Qadının baxışlarında hüzün və maraqlı bir səssizlik var idi. Mənim üstümdə olan şeylərin sayısı bəlli idi. Biraz səssizlik, 2 cüt əl və bir siqara aldı. Dördüncü baxış. Qadının əlləri mənim kənarımda uzanmışdı. Sağ əlin, sol əlinin üzünə çəkirdi. Ağır bir ümidsizlik əllərindən mizin üstünə çökmüşdü. İki çarəsiz gövərçin kimin bir-birinə dolaşırdı əlləri, qanad çalmaqdan yorulmuşdular. Kişi bütün gücü ilə siqaranın tüstüsünü içəriyə çəkirdi. Əlim mizə tərəf gətirdi. Qadının əlləri tutulmaq ümidi ilə açıldılar. Bir an kişi əlini dayandırdı. Qadın kişinin gözlərinə baxırdı. Kişi siqaranı əlində bir çevirib, kötüyün baş barmağının ucuna dayadı. Sonra siqaranı bütün ağırlığı ilə baş barmağı ilə mənim kürəyimə bastı. Bu ağırlığın altında həm siqara incidi, həm mən, həm də qadın. Sonra tez bir ayrı siqara çıxaldıb yandırdı. Beşinci baxış. Məni dodaqlarının arasında möhkəm sıxırdı. Bütün gücü ilə mənim tüstümü içəriyə somururdu. Bu yarım saatda mən 8-ci idim. 8 siqara insanın sözünü nə qədd dalıya sala bilər, bilmirəm. Amma dodaqlarım mənlə elə möhürlürdü ki, sözün deməmişdən qabaq ölmək istədiğin hiss edirdim. Mənim tüstümü yanındakı pəncərənin açıq potuşqasından bütün gücü ilə pülürdü. 6-cı baxış. Sanki tüstünü pülərkən, özü də tüstü ilə bərabər məndən eşiyə qaçmaq istirdi. Qadının sağı, kişinin solu mənə tərəf idi. Fərqli cinsiyyətlərdə bir cinsdə bir hüzün var idi. Qadın qorxa-qorxa dodaqlarını əstirdi. Bir söz deməli idi bəlkə, amma demədi. İkisi də dönüb mənim dalımdakı ağaca baxdılar. Qadın əlin kifinə atdı. Kişi maraqla kifə bir saatlı bomba kimi baxırdı. Qadındakı stres mənim şüşələrimi çatladırdı. Gözləri dolumsulandı, amma göz yaşlarını saxlamaq üçün başının üstündəki işığa baxdı. 7-ci baxış. İkisinə də göydən baxırdım. Hər ikisinin də səssizliyi kafeyə kölgə salmışdı. Elə bir səssizliyə gömmüşdülər kafəni, sanki onlar səssiz kafe dekoru
bizsə canlı insanlarıq. Qadının əli kiftə dolanırdı. Əli ilə bir zadı tutdu, amma biraz dayandı. Kişi başını toğlayıb, dayanamadığını göstərdi. Qadın əlində bir kağız çıxaldıb, sol əlin qarnına qoydu. Kişi qorxa-qorxa kağızı əlindən aldı. Nə olduğunu bilib də, zorunluymuş kimin kağızı açdı. Mənə tərəf baxırdı. Gözlərindəki gölü axıtmamağa çalışırdı. Qadın iki əlin qarnına qoyub, başını aşağıya saldı. Əli ilə qarnını oçalayıb, ilk və son cümləni dedi. Qutuldu. Kişi durub pəncərənin qabağında dayandı. Qadın kişiyə sonsuz bir hüzünlə baxırdı. Bütün kafe əşyaları kafəni tərk etdi. Qadınla kişi sonsuza qədər kafede qaldı.